Və mənim uşağım yana kim gəlsin, bax o da orada yansın. Heç nə demirəm. Biz nə təriyanırıq. O gedəndə görürsən, o yolu biz keçəmirik. Mən o yolu keçirmirəm. Mənim adımı təqqir olundular ki, ana evsizdir. Mənim gedəndə görürsən, evim də var, eşiyim də var, hər şeyim də var. Sadəcə olaraq dedim, mən o yolu keçə bilmirəm. Mənə nələr qaldılar deyilməmiş. Eşit mənim sözlərim, mən uşağımı qoymurlar ki, mənim uşağım orada rahat yatmaq. Bilirsiniz niyə o sözləri işitdiniz? Çünki düzgün ifadə edə bilmədiniz dərdinizi. Mən deməmişəm, onu ki, hansı kanal qovsa orada özləri qovdular. Mən əmcəq o uşağımı ağlayırdım mən. O jurnalist onu çəkməməli idi. Çəkməməli idi. Siz deməyirsiniz, başqa şey olmalı, başqa... Hamı bilərdi ki, anayam. Demişəm, bəlkə özümdə olmamışam. Sizin vicdanınız varsa bu qədər olmaz axı. Mənim uşağım ermənidən betər olur. Erməni başını kəsir, ötürüb deyir ki, hə, belə eləmişəm. Ermənidən betər olur mənim. Bunların sözləri Almaniyadan belə hər yerdən gedir. Bizim sözümüz getmir də onlar. Yandırdın mı? Neçə gün ceza verdin mənim uşağımı? Niyə yandırdın? Niyə bu qədər mən qonu uşağımı? Birini saat hansı görür ki, hansı devlətdə? Hansı devlətdə görür ki, saat 8 tamamda bütün dünya baxdı mənim uşağıma. Niyə mənim uşağımı urvasız edir? Deyirsiniz ki, qarpsanlıqdan çıxartmışlar uşağı, nəlim hərə basır. Bu qədər şey eləməyin də. Hələ diliniz bu boyda eləməkdən, başınız yerə girməkdən sizin dünyada şeyiniz var da. Əgər sən yaşlısansansə, ay Murad, bu paqonu daşıyırsansə, o paqonlara hörmət edir. Çıxıb efirdə, o boyda polislər təqqir eləməmək. Murad onun əmisi oğuldu da, yəqin. Hə, ilkinin əmisi oğuldu. Qızım təndən yanmır, öldü olmur, qaynənəm güldü idi. Sonra qızımın yangısı çıxandan qalmırıq burada. Hə, başqa yerdə qalırsınız. Qaynənəm güldü qalır. İndi bir qızımın 40-dır, Sərdəzadır. Siz işləyirsiniz, özünüz hala hazırdır? Yox. İşdən çıxdınız mı? Yox, hələ çıxmana çıxmamışam. İşləyirsiniz. Gedən böyrüm uşaqlarım. Yəni siz həmən uşaq evdən gedən vaxtında özünüz hamınız evdə olmuşsunuz? Yox, mən işdə olmuşum. Siz işdə olmuşsunuz? Hı. Qatədə? Səhər-səhər işdə getmişdim. Özüm məktəbə bir apayırdım hər səhər. Məktəbə yola saldım orada. Onu aşam gəldim uşağına. Siz polisə nə vaxt müraciət elədiniz nərminin itməsindən bağlı? Saat. Həmin günü? Hə, 11-ə zədə işləmişdim yəni. Həmin günü saat 11-ə işləmişə. Bəs polisin reaksiyası necə oldu? Axtarışa nə vaxtdan başladılar? Ayın 21-i günü. İtən günü. Polis gəldi saat 12-yə. 11-ə işləmiş idi. Nə idi belə? Yoldaşım qaynəm gəldi. Mamam gələ getdi. Aha. Yoldaşımla neçə qızım getdi. Səhər söylənə-söylənə girdi çərkib. Qüvvəsində qız sabah toya gedəcəkdi. Axı, bu niyə gəlmir? Getdim, sizi dindirdilər mi, aparıb adilmə? Polislər. Hə, çox getdik, gəldik. Hökumətimdən onu istəyirəm ki, mənim balamı qatilini tapsın. Versin əlimə, mənim balam yanan ki, o da yansın orada. Biz nə tər yandıq ailəmin, Allah da onu yandırsın. Aynara xanım, müsahibələrinizin birində demişdiniz ki, Nərminin meydi tapılan günü Muradla ilkin qəbirsanlıq olur. Eləmə? Elə deyirlər onu bilmək. Yəni siz özünüz görməmsiniz? Yox, elə deyirlər. Kim deyir onu? Ben danışırlar, kəhbindən deyirlər. Qəbirsanlıqda o kişi nə eləyə bilər ki? Bilmem, yadın gətirib yandırım, basılmaz deyirlər. Yadın basılmadırlar. Özləri quyu özləri düşdü. Mən sənə qəsdi qərəyimiz yox. Ailədə düşmançağımız yox. Heç nəyimiz yox. Mehriban bir ailəy. Onlar da yaxşı ailədir. Mən demirəm, istəmirəm onu.
Ancaq yaxşı ailənin yaxşı balası çıxıb. Mən nə deyim? Sadəcə olaraq ortada çoxlu maraqlı nüanslar var. Həmin günü kim o şayəni buraxdı ki, o iki şəxs qəbirsanlıqda olub. Qəbirsanlıqda olubsa nə edib? Onları görənlər kimlərdir? Həmin informasiyanı sizə kim gətirib çatdırıb? Nə var, danışırlar mən də deyirəm. Xanım, sizin üçün olmazdı ki, daha aydın olsun bu məsələnin etdiyi adamın nə olduğunu. Siz hər şey niyə məsəl üçün danışırlar deyə gizli saxlayırsınız ki, daha yaxşı olmazdımı? Kim danışıb? Onun üstünə gedib soruşun ki, niyə bunu demirsiniz? Demirsinizsə, onların qəbristanda gördüyü vaxt həqiqətdirmi? Görüntüsü olmasa da bu insan həqiqətən də görübmü? Yoxsa bir şayə? Şayədirsə, niyə şayə bıraxır? Həqiqətsə, niyə bunu siz gizlədirsiniz ki, fakt onu qəbristanda Muradla görüb deyirsiniz? Əgər Muradla görübsə, bugün niyə Murad çöldədir, niyə onu dindirməyə, araşdırmaya aparmırlar ki, nə məsələdir bu sənin qəbristandaydı, filan edir? Yəni, bu söhbətlər bir də şayə olaraq olduğu üçün biz istəmirik. Biz də oxarın milləti, oxarın millətini deyirlər, biz də ona inanırıq. Onlar nə deyir, biz də ona inanırıq. Allah, mən nə deyim? Kim yəni? Yalan şey, söz yayılmaz. O yəqin elənib ki, yayılıb. Onlar mənim uşağımı çox təhqir elədilər. Güya mənim uşağım, deyə burada yatan uşaq o deyir. Hə, elə bir söz də gəlir. Elə söz yox, deyə İlhamə bacısı. Əmsi YouTube-da. Muradın atası. Deyir ki, belə-belə, o uşaq deyir, biz o ailəni tanımırıq. Biz mən onun şeyliyi yoxdur. Mən o əmiyə deyirəm ki, nə təsən, bir neçə ildir biz bu ailədəyik, neçə ildir kətdəyik. Hamısı sən bilirsən, tanıyırsan. Qaynarıma tan, qaynarıma uşaqlarına tan. Bax, o uşaqlarıma, o başçısı dərs deyib qızımın. İlkinin başçısı? Hə, həmən baba rəhmətliyik, onun özünə də dərs deyib. O, çox deyiblər. Onun başçısı da, qardaşının arvadı da, hamısı uşağıma dərs deyib. Münasibət necəkdir? Valla, mənim uşağımda özündən də çox versin, yaxşıdır. Sənin özündə də yaxşıdır. Mən demirəm ki, təqqir eləmirəm heç kimi. Mən devlətimdən, İlham Əliyevdən, Mervandan, hamıdan, bütün dünyadan onu da istəyirəm ki, mənim uşağım o nə tər yandırırsa, o yerdə də gətsin də mənim. O, həmən bax, o ülkən deyiləndirəm. Mən heç nə demirəm. Bax, mən onu da istəyirəm, mənim balam da burada rahat yazsın. Mənə çox təqqir elədilər uşağıma da, özümə də. Gör, uşaq buradan çıxıb Bakıya aparıblar. Güya Mehriban xanıma ev veribdir, eşlik verib, polislərimiz güya bizə ev verib ma. Həmən Muradın atası təqqir eləyirlər ki, evlərdə ki, şey eləmişik. Ma çoxlar deyir ki, sən sən balanın qatilini istəmək əvəzinə ev istəyirsən. Mən nə ev istəməmişəm, mən balamın qatilini istəyirəm. Qatilini istəyir, mənim balam qurundur burada, rahat yasın ki, balamın qatili alınır. Mənə nə öy də lazımdır, eşik də lazımdır, maşın da lazımdır. Heç nə istəmirəm, bizə balamıca qatilimizdir. Mən onu da demək istəyirəm ki, mənim onunla nə düşmançalığım yox idi indiyə qədər. Mən onu da istəyirəm ki, onunla ki, mənim uşağımı niyə yandırırsın? Nə idi mənim uşağım? 47 gün niyə cəzəyir? Yəni biz niyə demək istəyirik? Bəzi şayələr ki, gəzirlər, şər atırlar ki, məsəl üçün. Sizə atırlar, onlara atırlar, bəzi orqanlar... Onları atırlar, nə atırlar, hamısı bizə atırlar. Yox, söhbət bəzi orqanlara... Bizə atırlar, onları atırlar. Biz onun üçün soruşuruq ki, yəni bu şayələrdənsə, hələ siz özünüz dinəndə nə var, nə yox? Nə var, nə deyim mən, yalanə nə deyim mən? Biz eşitdik ki, sizin tayfada, kənd cəmatı, sizin adamlar, deyək ki, ilkin günün üstünə, ailəsinin üstünə... Yalan söhbətdir. Görürsünüzmü, yəni bu kimi Yalan söhbətdir, onların özü hamısı bizim üstümüzə gəliblər. Niyə? Həmən ilkinin qardaşı, əmləri, hamısını yığıb, o qonu-qonşunun hamısını yığıb. Vaxtında mən uşağımı görəndə deyirlər, görmədik. Onlar hamı indi onlar tərəfə yığılıb, kətlərə pul verirlər, devlətə hamıya pul verirlər ki, bizim qabağımızda durur. Camat gözü görmür kimin qabağında durmaq lazımdır. Nə qədər pul verəcəksiniz? Sizin pulunuz işləyib, bizim də ürəyimiz Allaha sığınmış, devlətimizə sığınmış. Yəni, kimlərəsə pul verir, özünüzə... Özü, hamıya da bir, onların sözləri o xarilə gedir. Hamıya özləri yaxça gedir onlar. Bizim sözümüz getmir. Biz kasıvıyıq da, kasıv ailəyik. Onlar yaxşıdır. Mən onu da istəyirəm, balamın qatilini odur, ilkindir. Bizə də o xardan deyirlər, ilkindir. Sadəcə olaraq maraqlı bilirsiniz nədir? Tamam, tutaq ki, qatil ilkindir. Həmin
Haydi, səni üç nəfər görür baxaq. Orada görən Nazimdir, Muraddır, bir də İlkindir. Nəyə görə o ikisi yox, məhz İlkin? Mənim də mənim, ondan da qalaq yarım saatdan sonra, saat 8 tamamda yoldaşım oradan gəlib, qaynayın gəlib. Xoşqədənin verişinə baxayım. Xoşqədənin verişi qıtarına sonra yoldaşım gəlib. Yoldaşım da oraya gedəndə həmən Murad yolda görür. Murada salam verib, ev axşamı qeyir. Keçibdir, gedibdir. Ola, yoldaşım nə oldu? Evə çatdı, mənim uşağım gəldi. Niyə, ay Murad, sənin nə idi maydı marağın? Muraddır, İlkindir, Nazimdir. Bax, mənə maraqlı... Mən bir də şey maraqlıdır ki, ay bacı, Nazimi də tutardılar da. Hə, bax, odur da, sizə maraqlı gəlir ki, nə görə İlkin, məhz İlkin, digər. Mən də ondan maraqlı, mən də istəyirəm ki, niyə Nazimi tutmadılar, Muradı tutmadılar, İlkin tutdular. Mən də onu deyirəm ki, ya, bunların üçündən biridir. Öz də İlkin tək işi də tutmur, bunun hamısı da bilir. Nəsillər də bilir, kökü də, hamısı da bilir. Təkin işidir. Təkin işidir bu. İlkin bəlkə də kimsə elədilər, onlardan İlkinin boynuna yıxıldı. Həm də bu İlkin də olsa, maması da olsa, bacılar da olsa, bu iş Təkin işidir. Mən düşünürəm ki, bu İlkin edib, mən şəxsi fikrimdir, mən elə demişəm, indi də deyiləm, elə ondan şübhələnirəm. Amma kiminsə üçüncü, ikinci adamın xəbəri olduğu təqdirdə, əgər onu bugünkü gündə gizlətmək mümkün deyil. Amma necə ola bilər ki, bu boyda büyük bir iş, mən düşündüyüm şeylərdə bəzi şeylər var ki, ifadələri deyə bilmirəm də. Yəni, hər hansı bir düşüncələri mən burada izah edəyim, çünki bu polis orqanlarının işidir, mən qarışa bilmərəm. Amma bəzi şeylər var ki, biz danışarkən ikinci, üçüncü nəfərin xəbəri olduğu təqdirdə onlar çöldə qalmamalıdır. Əgər millətimə güvənim, Allahıma güvənmişəm mən. Bu İlkindir, cəzasını versin. Hal-hazır bəs sintak müddəti gedir, siz araşdırma aparılır. Bizə oxardan deyirlər ki, budur, şu an İlkindir deyirlər. Qızınız kənddə yad maşınlar falan görmüşdür. Hətta səbir zəhmət olmasa gəl bura izin. Səbişin özünə yad kişi yaxınlaşıb, sənə nə demişdilər? Demişdilər. Biraz hündürdən danış, gözəlim. Dedilər ki, birinci maşın yanında dayandı sahər taksi. Dedi ki, gəl sənə aparayım evinizə. Tanıyırdın mı sən onun içindəkiləri? Yox, tanımıyordum ki, adam qabaqda oturanları gördüm, amma arxasında pərdə kimi bir şey var idi, qaranlıq idi, çini görmədim. Amma qabaqda iki nəfər oturmuşdu, sürücü gözündə qara açıqı var idi, taxmışdı günəş açıqısı. Böyründəki də arxıya çevrilmədi, sürücü qapıyı açdı, eləcə başını çıxartdı, dedi ki, gəl aparayım, səni evinizə qoyum. Mən də dedim, demirəm, qayıtdı yenə dedi, gəl aparayım evinizə qoyum. Həmən vaxt siz harada dayanmışdınız? Kimin evində yanında dayanmışdınız? Hara gedirdiniz? Mən evə gedirdim. Nəyin yanından? Hardan hara gedirdiniz? Oradan eləm gəlin küçəsindən evimizə gələn küçədə dayanmışdım. Bu Nərmin itən günü baş verib bu hadisə. Hə. Sən Nərminin dalından gedirdin. Hə, Nərminin dalından getdim. Ənim gəl dedi ki, burada yoxdur. Mən də elə bildim ki, dayım gəldi. Həmişə oraya gedirdik biz həmişə. Üçümüz də. O gün də elə bildim, oradadır. Mən sonra dala qaydanda, həmən kiçinə dala qaydanda gördüm ki, sarı taksi dayanmışdı. Sonra görmüsən o taksini? Yox, indi tam görməmişəm. Bəs ona qədər görmüşdünmü kətdə həmin sarı taksini? Yox, görməmişdim. Amma həmişə maşınlar yanında saxlayanda deyirdilər ki, gəl at şərfimi qısın, aparayım evinizə. Yenə mümirdim, amma həmişə deyirdilər ki, şərfimi qısın. Bu nə heç nə demədi. Nə demədi ki, şərfimi qısın, nə demədi ki, yəni aparanda həmişə deyirdilər. Yəni, sən də hiss elədin ki, bu adamlar yad adamlardır. Hə, mümirdim onun üçün. Və səndən başqa kətdə onu görən olub, o taksini falan, heç eşitmirsən mi kimlərsə desin ki, hə, mən də görmüşəm? Deyirdilər ki, görüblər. İndi də bu yaxınlardan sinifdə bir uşaq dedi ki, müəllim sarı taksi yaxınlaşıb uşağa. Şayə olanda özündən quranlar da olur, uşaqlarda özündən qurmaq olur. O taksi çox taksi ola bilər, gedə bilər indi. O heç... Mən sizin kimi düşünmürəm, sözün düzünü uşaq deyir. Sırf... Bu hər halda canlı görüb də, bu uşağa yəni, da onu təklif... görüb... Fakt olaraq deyib, deməyib, biraz müəmmalı qalır da, o da var. Mən sizin kimi... Uşaqdır da, özündən qurada bilər. Uşaqdır olduğu bir, tutaq ki, bir insandır deyək, hə, maşınla nəpəyim, onu da ola bilər. Amma həqiqət də ola bilər. Mən inkar etmirəm. Sadəcə... Bilirsiniz maraqlı nədir? Səbiş çox xırda bir nüansa toxundu ki, hər dəfə maşın saxlayan adamlar Səbişə deyib ki, şərfin mi qızısan?
İndi saxlayan maşınıza sadəcə olaraq deyir ki, gəl səni istədiyin yerə aparım. Sizdə bu heç bir maraq oyatmır. Bundan əvvələ başqa maşınlar saxlayıb şəhərdə. Kəndin digər maşınları saxlayıb, hal-hazırda danışdı səbəbin özü ki, başqa maşınlar saxlayanda deyir ki, sən Şərifin qızısan, gəl səni aparım evə. Niyə bu uşağın maşını saxlayıb desinlər ki, Şərifin qızısan aparım deyir. Kənd cəmatıdır. Yəni sizdə sənin özün tanıyırdın da o sənə. Sizin kənddə bütün uşaqlar da mı hələ bir mövqe ilə yanaşır, hələ bir hörmət varmı? Başqa bir uşaqlar da olduğu təqdirdə kənd cəmatı məsəl üçün kömək göstərirmi bir-birinizə? Uşaq hardansa gedəndə kömək eləsin evə qədər. Yoxsa imini tək sizə mi belə şey olsun? Yox, imini yox. Hamı bir-birinizə cəmatı bir-birinə elədi. Kömək eləyir. Yəni gördü ki, bir uşaqdır, kömək eləyir. Mən özüm görürüm, məsələn, tanıdığım qonşumdur, ya qohumumdur. Götür, aparır evinə düşürürəm, deyirəm gecə vaxtı ya da axşam üstü. Aparım evinə düşürürəm. Yəni bizdə belə bir şey var. Hə, yəni kənddə belə bir adət var. Var. Bax, amma o maşın yad maşını idi də. Da o maşın heç sonra dalına düşdünüzmü ki, o maşın kimin maşınıdır? O maşın yoxlanıb da, şeylənib də, hamısında bütün polislərinin canı sağ olsun. Yox, biz polisin işinə heç nə ləkə gətir demirik. Yox, siz deyirsiniz ki, yox, biz sadəcə olaraq həmin işlədilmiş şeyləri soruşuruq. Mən də Nağır polisindən yanayam ki, mən düşünürəm ki, polis düzgün araşdırma aparır. O mümkün deyil, onu araşdırmasın. Araşdırdığı təqdirdə də hansısa bir taksi, bir kimsə üstündən şey keçsin ki, yox, sənin nə bilim pulun var. Onlar boş şeylərdir. Çünki bu məsələyə canan prezident qarışdığı təqdirdə o taksi boş şeydir. Bə. İndi uşağı ola bilər, yanaşsın taksi, o həmən anda bir təsadüf. Hə, təsadüf. Uşaq da düşünür ki, yəni ki, bu ola bilər. İndi biz də, mən şəxsən elə düşünürəm ki, bu məsələdə mənim fikrimdir də şəxsən. Hı-hı. Bu məsələdə o taksi o momentində uşağı da yanaşıb bir kümək eləmək məqsədi ilə olubsa, onun üstünə ki, başqa bir şey yıxmaq düzgün hiss etmirəm, düşünmürəm. Əgər yox, deyirsinizsə ki, tanımadığı adamdır, tanımadığı maşındır, tanımadığı sifətdir, onda sual yaranır. Tanımadığı maşını yanaşıbsa, tanımadığı adamlardırsa onlar, bu vaxtaca sizə yanaşan, onda sizin ilkin içərdə mən, onun tanıdığı şey sifətdir. Deyirəm, də, çıxır, Murat o, deyilən şeydir də, ilkinin əmsi olur. Hə. Niyə Murat əmsi olur də bunu? Niyə Muratla atası qaçıb gediblər Bakıya? Hay, xeyr ola. Mən onlar deyil deyirəm. Mən nabrot deyirəm ki, onlardır. Mən deyirəm ki, onlardır. Mən deyirəm ki, bunları niyə? Ay Murad, sən polisisən. Polisi sən təqqir eləyirsən ki, Şəhzad müəllim mənə pul verib. Mən Şəhzad müəllimə elə pul verən idi. Balamı gətirərdi də. Mən nə edirəm mən? Ya pulu, ya evi. Biz onun məlumata görə Murad artıq istefasını yazıb 5-dən azad olunub. Elə deyirəm. Bəy indi deyirlər ki, işdir. Bəy sən əgər işindən azad idinsə, ay Murad, bəy niyə gəlmişdinsən? Kətdədir Murad. Elə deyə deyə işləyir. Mən niyə işləyirsən? Sən burdan getdin efirə, hansı kanaldırsa bilmirəm. Bilmirəm nədir. Sən orada atalı balalı da danışırsan əminə ki, mən o kətdə adamı onları tanımıram, görməmişəm. Həmcə yalan deyir, onlar hamısı burada da olublar, buralıdırlar. Hamısı. Ay Murad, Murada bir də sual vermək istəyirəm ki, ay Murad, Muradın atasına. Ki, mənə nə polis ev vermir, nə mənə heç nə vermir. Mənə lazım döydün, nə onun pulunu istəmirdim, nə varını, heç nə. Murad əsl polisdirsə, gün Muradın axtında qoymadı oxta, onların evini axtarmaq. Murad dedi, mənim bir yoldaşımdır, atam anam yoxdur burada. Bir yoldaşımdır, bir mənim. Bu bir. Əmsinin evinə girəndə əmsi qoymuşdu ki, belə-belə yoxlanmasın, xəstə adam. Mən niyə çıxdı ki, Murad adi serjantdır. Kiməsə göstəriş vermək iqtidarında deyil. Yəni, Hələ istintaq qrupuna onun göstəriş vermək kimi bir lüksü yoxdur ki, desin ki, bu ev axtarma, bu ev axtarma. Aysa, bu niyə elədi? Niyə qoymuram vaxtında? Ay Süleyman, mən sənə Şəhzad müəllimə hansı pul verib, hansı evi verib, hansı eşi verib? Niyə mən sənə, deyirsən ki, mən toza gələməyəcəm. Deyir ki, niyə? Deyir ki, Şəhzad müəllim deyir, işdən çıxana qədər mən gəlməyəcəm. Bu bir. İkincisi, orada deyirsən ki, həmən Murad YouTube-da danışırıq, girin YouTube-a baxın. Aha. Muradın atası deyir, ev veribdir. Mən nə tər evi almışamsa, mənə qismət olsun. Yoxsa sənin balana da qismət olsun, özümə də qismət olsun. Onca deyirəm, yıxşırım bana. Heç nə demirəm, ey. Mən çəkən də sənin özün çəksin, ay Murad. Sən çək balaların çəksin, əmin uşaqları çəksin. Bacıları da çəksin, şeyin. Nədir? İrkinin. Heç nə demirəm. Mən nə tər göynüyürəm, nə tər zinirəm. Allah da Muradın balalardır. Muradın əmsi uşaqlardır, əmsi uşaqlardır eləcəksin. Mən çəkənim, heç nə demirəm. Onu da demək istəyirəm mən. Mənə təqqir olurlar ki, efirdə də deyirsən ki,
Ev istəyirəm. Mən ev istəmirəm. Balamın qatilini istəyirəm. Xanım. Qatilini. Onlar bir sual verim. Düşünürsüz yenə də ki Muradın xəbəri olub da bu məsələdə? Bilirlər. Hamısı da bilir. Əmləri də bilir, bacılar da bilir, bütün nəsil də bilir. Amma bunlar 47 gündə az döydü uşaq. Uşaq döyü, yeçə qızdı, 11 yaşına keçir. O cinayət işləfə, onu gizlətmək özü bir cinayətdir. Onlar onu bilə-bilə gizlədirsə, bunu hüquq mühafizə orqanlarından gizlətmək mümkün deyil axı. Yuxarıdan bizə deyirlər, biz də onu deyirik. Hə, yuxarıdan dediyiniz. Yuxarıdan deyirlər, biz də onu deyirik. Biz nə bilirik? Bildik, prosta... Sintak qrupu nə deyir, nə informasiya deyir? Mənə nə deyirlər, biz də onu deyirik. Bu dünə yosrağın kağız gəlibdir. Təsdiq olunub budur. İlkindir. Həmən ilkinin xəstəliyi anasında da var. Nə xəstəsidir ki? Həmən ilkinin xəstəliyi anasında da var. Yəni nədir də o xəstəlik? Xəstəlikləri bilmirəm. Ancaq anasının xəstəliyi buna keç. Psixi xəstəlik. Psixi xəstəlik deyilənlər. Bax, onunla da deyil. Tutan momentdə tutuq da günü qara mənim qızım əlinə keçdi. Mənim balam bədbaxt oldu. Siz də doğrudan da bilirdiniz ki, onda elə xəstəliyi var, doğrudan da varmı? Valla, mən bilməyirdim. Quran haqqı bilməyirdim. Heç yəni, də bilməyirdim. Yəni, elə bir hadisə etməyiblərmi ondan əvvəl? Bizdə o xaridəkilər deyib ki, bu xəstəlik bunun anasında olub, bunun anasında olubdur. Yəni, siz bilirdinizmi? Mən yox, heç nə bilməyirdim. Kətdə elə bir hərəkət eləmiş kimi ondan əvvəl? Yox, heç nə bilməyirdim. Mən onu heç nə bilməyimsəm. Elə bir hərəkət eləmiş kimi? Heç nə, İlkin mi? İlkin, həmişə bizə... Mənim uşağım həmişə oradan pomidor alıb, xiyar alıb. O uşağı tanıyıblar, tanıyıbdır. Mənim uşağım Ümidvar da tanıyır, İlkin də tanıyır, Muradın ailəsi də tanıyır. Ay, Murazın gözündə qalsın, niyə yandırdın mənim uşağımı? Tutmuşdun mu? Yalvarardın, deyərdin ki, oğlumdur, ellikdir, qadan qalib, bir şeydir, olub. Devlətimiz də bağışlayıcıydı onu, mən də bağışlayıcıydım. Heç olmasa uşağım qoydu, oyunca iyiliydim. Mən uşağımı, hansı ana, hansı şey, mənim uşağımı qapıdan çəri saldılar tabutunu. Mən uşağımı əlimi dəymədi. Axşam məni iyni ilə yatızdırdılar. Hansı ana dözərək bunu, hansı ana dözərək. Məni iyni ilə yatızdırdılar, sabah mağara düşürdülər. Uşağım mağardağlar. Əlimi də vuranmadım mən uşağıma. Onu Allah götürərmi? Balam yalan gün oda yazsın. Mən nədər ağırıram oda alın. Mən nədər yalanıram oda yazsın ay balam. Öyümə girəm verəm ay balam. Haqqı tapılacaq, narahat olma. Ağlam. Heç nə istəmirəm, balamın qatilini çıxarsın. Balam yanan kimi onu da yandırsınlar. Heç nə istəmirəm devlətimdən, millətimdən olunca istəyirəm ki, mənim balamı yandıran kimi onu da yandırsın. Bilirəm, ölməcəm yoxdur. Onu keçsinlər, o şagir, onu da yandırsınlar. Nə olur, xərç eləyirəm sizdən, millətimdən onu da istəyirəm, mehribandan, ilhamdan. Mən yanan kimi o da yazsın. Bizim nəsilici yandırdı, rəhmə xar qoydu mənim balamı. Niyə yandırdın? Öldürmüşdün qız itirmək üçün. Niyə yandırdın mənim balamı? Niyə? Niyə? Ən azından bu işi hər hansı bir kim görübsə də, nə eləyibsə də istintaq axırda sübut olunacaq tam olaraq.